Bugün günorta saatlarında Bakı Steel Company'da partlayış baş verib. Mətbuatda verilən ən son açıqlamaya görə 5 nəfər xəsarət alıb. Hal-hazırda biz Bakı Steel Company'dayıq. Əldə etdiyimiz ən son məlumata görə partlayış baş verməyib. İstehsalatda olan kiçik bir qəza hadisəsidir. Yaralanan şəxslərlə bağlı məlumat olmadı. Şirkətdən bildirdilər ki, yaxın saatlarda onlar tərəfindən açıqlama veriləcək. Bakı Steel Company'ya yaxın ərazidə çalışan şəxslərdən hər hansı partlayışa və yaxud yanğına şahid olub olmamalarını soruşduq. Bugün Bakı Steel Company'da deyilənlərə görə, mətbuatda yazılanlara görə partlayış baş verir və sizin mağaza Bakı Steel Company'nin yanında yerləşir. Bugün partlayış səsi eşitmişsiniz özünüz? Xeyr, heç bir partlayış səsi eşitməmişik. Yanğın söndürən, nəsə polis yaxınlaşıb bura, yoxsa necə? Heç bir şey yaxınlaşmıyor, heç bir şey partlayış səsi eşitməmişiniz. Yox, partlayış səsi eşitməmişəm, radioda qulaq asmışam. Özüm eşitməmişəm, radioda qulaq asmışam. Tüstü, ondan sonra yanğın söndürən belə bir halla rastlaşmamışsınız, yəni görməmişsiniz? Yox, görməmişəm heç. Qeyd edək ki, partlayış zamanı 5 nəfər, Sumqayıt şəhər sakini, 1951-ci il təvəllüdlü Ələsgər Ələsgərov, Masalı rayon sakini, 1970-ci il təvəllüdlü Elsevər İbadullayev, 1971-ci il təvəllüdlü Məmməd Kərimov, Şabran rayon sakini, 1959-cu il təvəllüdlü Nüsrəddin Səfərov və 1982-ci il təvəllüdlü Natiq Salmanov xəsarət alıb. Yaralılar müxtəlif xəsarətlərlə xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı Nərmanov rayon prokurorluğunda Cinayət Məcəlləsinin 162.1-ci maddəsi ilə cinayət işi başlanıb. İstintaq hərəkətləri davam etdirilir.